Türkiyənin Yunus Emre İnstitutu 2013-ci ildən bəri Tbilisi'də təhsil və mədəniyyətlə bağlı həyata keçirdiyi fəaliyyətləri ilə artıq bir çox uğurlara imza atıb. Tbilisi'də Yunus Emre İnstitutu fəaliyyətə başladığı gündən bəri 3000-ə yaxın insan türk dilini öyrənmişdir. Bundan əlavə 2013-cü ildə Tbilisi'də başlanan və institut tərəfindən gerçəkləşdirilən Sesdiyim Türkçə layihəsi çərçivəsində hər il orta hesabla 500 tələbə türk dilini öyrənir. Burada türk dilli səviyyəsini artıran Gürcüstan vətəndaşları üçün Türkiyədə təhsil almaq və iş tapmaq heç də çətin olmur. Yunus Emre İnstitutu təhsillə yanaşı mədəniyyət və digər sənət sahəsində də fəaliyyət göstərir. Belə ki, hər il konferanslar, simpozumlar, xalq oyunları, seminarlar, müsabiqələr, kino sərgiləri, konsertlər, xüsusi günlər, sənət kursları, türk mətbəxi kimi fəaliyyətləri ilə bir sıra tədbirlər həyata keçirir. Bundan əlavə Gürcüstanda keçirilən rəngarəng yerli festival və yarmarkalarda da iştirak edirlər. Yunus Emre İnstitutumuzda yaklaşık 270 kadar Türkçe öğrenen öğrencimiz var. Bunun dışında farklı kurslarımız da var. Ebru kurslarımız. Ebru dediğimiz su üzerindeki aslında boyaların dansı. Onun dışında bağlama kursumuz var. Ve diğer bir kursumuz da okçuluk kursumuz. Gelecekte de Ebru kurslarımızı, Türkçe kurslarımızı ve bağlama kurslarımızı devam ettirmek istiyoruz. Türkçe öğrenmek isteyenler, Ebru sanatını öğrenmek isteyenler Yunus Emre Enstitüsü'nde en güzel şekilde bunları öğrenebilirler. Onun dışında Yunus Emre Enstitüsü olarak tabii ki önümüzdeki yılda da kültürel etkinlikler yapacağız. Bir dizi konserler, Gürcü dostlarımızla da ortak konserlerimiz olacak. Onun dışında farklı sanat kursları, bunlarla alakalı gene bilgilendirme yapacağız enstitümüzün Facebook sayfasından. Türkçe kurslarımız zaten devam etmekte her dönem. Sizleri de bekliyoruz enstitümüze.